Salam aleykum, hamının bayramını bu araya, hamının bayramını təbrik edirəm. 1 yanvar inşallah. Heyvanlarımız satılır qardaş. 350 başdır. Boğaz yelinli şişəklərdir. 350 başdır qardaş. 200-ün ağzında quz işi var. Gördüyünüz kimi heyvanlar da bunlardır. Xahiş edirəm, kanala abunə olub like eləməyi unutmayın. Artıq dərəcədə xahiş edirəm hamıdan. Hər kim eləsə Allah onun balasını saxlasın. Baxın qardaş, like eləyin, abunə olun. Heyvanlar da çalışdığım qədər birə-bir nədirsə o çəkilir. Bax, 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 bax. Gördünüz qardaş heyvanları. Allah hər kim alsa ona xeyir versin. Kanala abunə olub like eləməyi unutmayın. Heyvan yevlaqdadır qardaş, mal binasındadır. Hər kim almaq istəsə 50 dənə, 100 dənə, 30 dənə, 150 dənə nə qədər almaq istəsə seçib də ala bilər, kom da ala bilər. Qiymətlə şərik hər cür almaq yönü var. Ala bilərsiniz. Kim istəsə qardaş, Allah özü xeyir versin, gəlib alsın. Heyvanlar da bunlardır. İnşallah hər kim istəsə zəng edib gəlib alsın. Bax şişəkdir qardaş. Allah özü hər kim alsa ona xeyir versin. Çox sağ olun, var olun, təşəkkür.